Hoş gelmişiz. Benim sindim adım Məsumədir. Sindim də 66-67-dir. İstəyirəm bu Zəncanın qədim qəzalarla bişirəm. Kələcoşdur, ərdəkdir. Bunları qədim bişirərdilər. Zəncanın qəzalarındandır bunlar. Çok ممنون. معصومه خانم برای پخت کالاجوش همه مواد لازم رو از قبل توی سینی چیده. مزه کالاجوش زنجان از مواد اولیه محلی و با کیفیتی میاد که هر جایی پیدا نمیشه. مخصوصاً تورتا و کشک محلی. برای شروع یه پیاز متوسط رو نگینی خورد میکنه و با کمی روغن تفت میده. بعدش نوبت 4 قاشق آرده و در ادامه کمی نمک. نمک düşdüyünü tökərik, kəm. قشنگ kızardı, yol. حالا 2 قاشق غذاخوری پونه کوهی خشک رو به مخلوط اضافه میکنه. O da zərçüvədir. İşte də zərçüvə tökərik. Falan ləpədir, düyü. Xoş, ləpədir, düyü. Çay düyüsü kəmdir, ləpəsi biraz çoxdur. 9 nəfərin zadındır. Falan 9 nəfərin tedadıdır. Bir uçtu. Hər yer bir qism ucumla tökərəm. Qism tökərəm. 7 dənə düyü, 9 dənə ləpə. Bu 9 nəfərin, 9 nəfərindir. Bir o tökərəm bunun içinə. Al. Düyüsünü də qəblən pişirmişdim. Amadə idi, tökdüm. بعد از افزودن لپه و برنجی که از قبل خیس شدن، آب هم اضافه میشه. Hop, torta sarı yağdan olar. Sarı yağı qoymuşuq əriyə, onun təhidir. Bunu qalar sonra götürürük, yağı süzərik. Bu qalar dibində olar torta. Bunu çaxlarıq, veririk bu kələcoşa. بعد از اضافه شدن تورتا باید کمی با هم بجوشن تا جا بیفته. Bir azca qeynər, tıqqıracana tamı çıxar, yol qatıqla zad vurur. Bu qurutdur. O qurut da eyrandan olar. Eyranı ki çalxarlar, kərə çıxadarlar, o eyranı tökərlər kisiyə. Suyu gedər, sif olar. Sif doldu, götürərlər bunu bu cür elərlər, gildir, sərərlər günə. Günə sərərlər, qurur, quruya gərək bu xoşq olar. Xoşq oldu, bu yol qurud olar. Qurudu gətirəm, mən eləm burada əzəm, bu seyindir. Bu seyin deyərik buna. Seyini gətirəm, mülayim su. Tökürəm bunun içinə, qurutları da tökürəm bunun içinə. Bundan əzirəm, bir cür qurud olur. Bunun zadı çıxır. Məzəsi çıxır. Bunun məzəsi çıxır, islanır. Bir cür bala. کشک بعد از اینکه سابیده شد با ماست مخلوط میشه و به کالاجوش در حال پخت اضافه میشه. این مرحله پخت در زمان کوتاه و حرارت کمی انجام میشه تا کالاجوش خیلی ترش نشه. Yumurta vururıq içinə, sərdisinə görə. Biz qədim vurmazdıq, amma elən vururlar. Odur ki biz də vururıq içinə. بعد از اینکه تخم مرغ اضافه شد دیگه هم نمیزنن تا زردش شکل خودش رو حفظ کنه. برای روی کالاجوش روغن حیوانی، کاکوتی، نعنا و زردچوبه رو حدود 2 دقیقه حرارت میدن. Bu da ki nanədir, nanə. Nanədir bu da. Bunu dağ elərəm, kasada çəkəndə, bundan çəkərik kasalara, bunu veririk üzünə. Buna deyirik nanə dağ. Xoş amadədir, istəyirik çəkək. 3 dənə yemiş tökərik. Bir azca da girdə tökərik, girdəkan. Burada gələm, çəkərəm, talağı da pişib, o da yumurtalar. Bəsdir. Demişəm yağda. Nanədir, kəhlik otu. Veririk bunun üzünə. Sana diyeyim. Sana diyeyim. Qablamağızanı. حالا نوبت اردکه. 1 لیوان شیر رو کمی حرارت میده و 1 لیوان شکر بهش میزنه. Əriyə burada. Hop, şirin olar. Şirin elər bu. Bu da şirin elər. Hop. Kaseye al. Hop. Bu
بعدش یه قاشق غذاخوری مایه خمیر خوش و یه قاشق چایخوری نمک رو با این ترکیب خوب مخلوط میکنه. Da 3 dənə duzdur. Bir rüb 10 dəqiqə qalar, bu xəmir yetişər, andan vururuq onu. Bu qalacaq burada elən yetişər. Burada elərik və sailin tökərik. بعد از اینکه آرد رو علک کرد، مایه خمیر فعال شده، زعفران، زردچوبه، روغن حیوانی و 2 عدد تخم مرغ رو با هم مخلوط کرده و تا زمانی که خمیر یک دستی ساخته بشه ورز میده. بعدش خمیر باید 3 ساعت استراحت کنه تا عمل بیاد. Xoş, bu xəmiri ki elədik, bu 3 saat gerek qala istirahət eləyə gələ. Gəldi, bir cür gətiririk. Burada kündələrik, açarıq, əldə edilərik. Sallıq yağa, yağda. حالا از خمیر چونه‌هایی تقریباً اندازه یک گردو میگیرن و بعد با بردنه بازش میکنن. Gündeler gelir. Mesela Bursa'da gene bir rüb yarım saat çekir tavuğunu amadeliyor. İndi açaq. بعدش با چاقو به 4 قسمت برش میزنه و توی روغن داغ سرخ میشن. Bu sinidir, simavərdir, çoxdankıdır. Mamamdan qalıb, mamamdan. Xoş, buna su tökərik, kömür tökərlər buradan. Ateşi var idi, burada qoyardıq. Çəkərdi, bu qeynərdi. Kömürü qutulduqca burada kömürdən tökərdik. Kömür tökərdik bunun içine. Yol çayı dəmlərdilər, bu qalardı burada dem alardı. Bu da ki çıraqdır, qəza düzəldərdik üstündə. Hər nəmə qoysaydıq, qoyardıq buradan neft tökərdik buna. Neft tökərdik, qəza pişirərdik, abgüş qoyardıq, düyü qoyardıq. Hər nəmə qoysaydıq, qəşəng mülayim elərdik, qoyardıq bunun üstündə pişərdi. اگر از تماشای این ویدیو لذت بردین لایک کنید و به دوستانتون هم معرفی کنید. ممنون که ما رو تماشا میکنید.